Xəzər Lənkəran, Neftçi. Buyurun, söz sizindir. Artıq proqnozlar mərhələsinə gələk. Bu Xəzər Lənkəran, Neftçi oyunu. Yəni mən vurğuladım ki, Xəzər Lənkəran üçün bu ölümdirim oyunudur. Yəni bu oyunu Xəzər Lənkəran qələbə ilə başa vurmasa, demək olar ilk altlığa düşmək üçün şanslarını 70%, 80% itirəcək. Bu oyunda favorit yoxdur. Bu oyunda iki eyni güclü klubun oyunudur. Bu oyunda məncə Neftçi biraz sakit oynayacaq. Ona görə ki, bu oyunda daha çox qələbə. Ona görə ki, Neftçinin bir oyun azlığı oyunu var Bakı ilə. Ona görə Xəzər Lənkəran daha çox bu oyunda çalışacaq ki, qol vursun, qələbə qazansın. Ona Neftçi sakit oynayacaq. Xəzər bu oyunda qələbə qazanacağına inanıram. Ona görə ki, Neftçi Interli oyunda çox güc sərf etdi. Biz bunu Rəvanla da oyunda gördük. Nəsə Neftçidə fiziki cəhətdən nəsə çatışmamazlıq var idi klubun oyuncularında. Məncə mən bu oyunda iki eyni güclü klubdur. Amma mən bu oyunda Xəzər Lənkəranın qələbə qazanacağını fikirləşirəm. Neftçi Xəzər oyunu dedikdə Xəzər elə bir komanda deyil ki, Neftçi ilə artıq oyun adı çəkiləndə desinlər ki, Neftçi favoritdir. Yəni Xəzər də titullu bir klubdur. Burada mən sırf mənfi cəhət kimi Xəzərdə nəyi görürəm? Tez-tez olan məşqçi dəyişikliklərini görürəm ki, budur Xəzər klubuna məhz belə deyək də dəyişikliklər yaradan, təsir edən. Neftçinin bu oyunda, yəni proqnoz verdikdə Xəzərin qələbəsi heç etsə bir də Xəzərin qələbəsi. Yəni Neftçiyə qələbə görmürəm bu oyunda. Maç üçün elə bir proqnozum yoxdur. Düşünürəm ki, hər lazım olan hər bir şeyi siz də qeyd elədiniz. Mənim də gözləntim gol, qarşılıqlı gol. Kimin qalib gələcəyini təbii ki, oyun göstərəcək. Mən güclü tərəf görmürəm. Hər iki tərəfi eyni gücdə qiymətləndirirəm.